Xərçəngi müalicəsində müsbət dəyişikliklər müşahidə olunur. Akdeniz Universitetindən dosent Dr. Mustafa Karaca ağciyər xərçəngi, yemək borusu xərçəngi, dəri xərçəngi, döş xərçəngi sahələrində ağıllı dərman və immunoterapiya müalicələri ilə müvəffəqiyyətli nəticələrin artdığını deyib. O bildirib ki, kiçik hüceyrəli ağciyər xərçəngi hamımızın bildiyi kimi çox aqressiv şiş olsa da, kimyoterapiyaya immunoterapiyanın əlavə edilməsi ilə təxminən 22 aylıq ömrü uzadır.